Nərmanov rayonunda avto xuliqanlıq edən sürücü həbs edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə dünən sosial şəbəkələrdə bir sürücünün paytaxtın Nərmanov rayonu Həsən Əliyev və Koroğlu Rəhimov küçələrinin kəsişməsində idarə etdiyi BMW markalı avtomobillə avto xuliqanlıq hərəkətləri etdiyinin görüntüləri yayılıb. Keçirilən əməliyyat tədbirinin nəticəsində həmin sürücünün şəxsiyyəti qısa zamanda müəyyən edilib. Məlum olub ki, avto xuliqanlıq edən sürücü paytaxt sakini Asif Niftəlidir. Yol polisləri onu saxlayıb və barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib. Asif Niftəlinin idarə etdiyi əmələ hüquqi qiymət verilməsi üçün onun barəsində toplanan materiallar Nərmanov rayon məhkəməsinə göndərilib. Avto xuliqanlıq edən sürücü məhkəmənin qərarı ilə 15 sutka inzibati qaydada həbs edilib və onun sürücülük hüququ 1 il müddətinə məhdudlaşdırılıb.